Azərbaycanın şəxsiyyətindən salam. Türkiyənin Rusiyadan S-400 Zenit raket kompleksləri alması sanksiyalarla nəticələndi. Təbii ki, Türkiyəyə qarşı. Digər tərəfdən rəsmi Vaşinqton iddia edir ki, məhz Türkiyəyə sanksiya tətbiq etməklə onlar Rusiya qarşısında müəyyən addımlar atmış olurlar. Və bütün bunların fonunda digər tərəfdən nəzərə almaq lazımdır ki, regionda İran da Birləşmiş Ştatların bu addımını pisləyir. Başqa bir tərəfdən Türkiyə heç bir sanksiyadan qorxub geri çəkilməyəcəyini deyir. Maraqlı məqamlar həddən artıq çoxdur və bütün bunlar ümumilikdə geosiyasi nöqteyi-nəzərdən vəziyyət necə dəyişə bilər? Ümumiyyətlə dəyişə bilərmi? Bütün bunlarla bağlı və bundan başqa digər məqamlarla da bağlı real intervyuda Millət Vəziri Zahid Oruc ilə danışmaq istəyirəm. Zəhmət olmasa hər vaxtınız xeyir, xoş gəlmisiniz. Salamlayıram, xoş gördük. Zəhmətən həqiqətən də Birləşmiş Ştatlar Türkiyəyə qarşı sanksiya tətbiq eləyir. Digər tərəfdən nəzərə alırıq ki, Türkiyə Birləşmiş Ştatların regionda ən etibarlı müttəfiqidir. Bundan başqa Türkiyənin son zamanlar həqiqətən də çox güclü bir döyüşçü sözü nəcil mənasına çevrilməsi görülür və Rusiyadan alınan raket sistemləri sanki bir qığılcıma, qığılcım oldu ki, Amerika konkret olaraq Türkiyəyə qarşı hansı bəlkə də ilk addımı atsın. İlgarımə təşəkkür edirəm. 1-ci növbədə istəyərdim ki, bizim üçün tam e, yəni e, bu məsələni aydınlaşdırarkən tamaşaçılarımıza verdiyimiz mesajlar həmin sanksiya qanununun real predmetli adı və onun əhatə etdiyi məsələləri vurğulayaq. E, bildiyiniz kimi ümumiyyətlə Rusiyadan alınan silahlar məsələsinə bağlı qadağalar sistemi 2014-cü ildə Ukrayna ətrafındakı hadisələrdən sonra Birləşmiş Ştatlarda yaranıbdır. Bunu istənilən ölkəyə qarşı tətbiq eləyirlər. Hı. Və onlarla ölkə həmin o Qadağanı dairəsinə düşüb də arealında var. İkinci tərəfdən bu o, 12 bənddən ibarət bir qadağalar sistemidir. Hələ ki onun 5-ini tətbiq eləyiblər. Və bu sənəd bir gün içində meydana gəlməyibdi. Artıq ə, üzərindən xeyli aylarda çalışırdılar və bunlar gündəmdə idi. Türkiyə və ə, Amerikanın müxtəlif siyasi nüsuları da bu nöqədən həmin dairələri çəkindirməyə çalışırdılar. Hətta Tramp müxtəlif siyasi platformalarda çıxışında bəyan eləyirdi ki, buna görə, yəni S400 üzərindən Türkiyənin hansısa bir yasaqlar rejimə düşməsinə razı olmayacaq və sair. Ancaq olmadı. Yəni həm hər iki palata, həm Konqresdə, həm Nümayəndələr Palatasında bu məsələ ilə bağlı səsvermələr keçirilmişdi və o 5 bəndlə bağlı addımlar atılmışdı və 3/2-dən yuxarı səs verməylə keçməsi elə bir durum yaradırdı ki, prezident ona artıq veto qoyub təkrarən kongresə qatarması imkanını aradan qaldırırdı. Xüsusilə də artıq məsələ Amerikanın seçki tarixində çox unikal olan bir dövrə gəlib düşürdü. Faktiki olaraq mövcud olan prezident nəticələri tanımırdı, amma dünənləri o kolleciyal qurum nəhayət Amerikanın gələcəyini müəyyən elədi və qərar verildi. Buradan yəni cəmiyyətimiz üçün maraqlı olar deyək ki, həmin qadağalar sistemi bir neçə hədəfi qarşısına qoyub. İlki nə olaraq, Hı -hı. ən azı rəsmi hələ elan olunanı biz söyləyək. Amma bu o, hamısı deyil. Hı -hı. Yəni birinci olaraq iqtisadi və maliyədir. Konkret olaraq bildiyiniz kimi, o 5 məndin birincisi Türkiyənin hərbi sənaye komplekslərinə, yəni hərbi sənaye qurumuna bu idxal və ixrac əməliyyatları dayandırılır və onun hər hansı bir yəni lisenziyalar verilmir. İkinci məsələ Amerikanın maliyyə qurumlarına qadağalar qoyulur ki, həmin bu sektorda 12 ay, yəni 1 illik müddətdə xüsusi olaraq çalışmalarda bulunmasınlar. Uyğun sektorun Deməli ki, bunun təyinatı artıq hədəfi hərbi təhlükəsizlik məsələləridir. Üçüncüsü, ə, konkret olaraq real ə, ixrac və idxal əməliyyatlarına məşğul olan qurumlara xüsusi qadağalar qoyur ki, onlar ə, deməli Türkiyə ilə hansısa bir razlaşmalarda bank dəstəyi kifayət olunur, ondan ə, çəkinsinlər. Və bütövlükdə götürəndə 10 milyon ə, dollardan yuxarı kreditlərin verilməsi qadağan edilir. Həmçinin də 5-ci maddə isə adlı olaraq həm hərbi sənaye komplekslərinin rəhbərliyi, yəni İsmail deməli Dəmir və digər ondan daha 4 şəxsə adlı olaraq həm həmin adamların aktivləri o məkanda dayandırılır və ardınca da həmin şəxslərin viza qadağalarının altına düşür. Bəli, indi biz bunu bu tablonu necə ə, başa düşməliyik? 1-ci növbədə 2016-cı ildə məlum çevrilşirciyət hadisəsindən sonra bilirsiz ki, nüsanal sistemlər arasında Amerika və Türkiyənin münasibətlərində xeyli düşüş baş vermişdi. Yəni Fətullah Gülən hadisəsi sıradan bir məsələ değildi. Bu uzun on illər Türkiyə dövlətinin içərisində, növəsində yerləşərək o, o ə deməli mexanizmlər vasitəsilə Türkiyəni daim kənardan idarə etmək, xüsusilə də bunu hərbi mərkəzli bir idarəçilik kimi həyata keçirmək istəkləri idi. Ərdoğansa güclü bir liderdi. O, nəinki, yəni gördüyünüz kimi onun xarizması, nüfuzu regional deyil, daha böyük beynəlxalq məkanda mövcuddur və bunu Tramp hakimiyyətə gəldiyi gündən tanıyıırdı. Amma Amerika idarəçilik sistemi belə sanki 1/3 idarəçilik sistemidir. Yəni məhkəmə qurumlarının 1/3-ə səlahiyyəti var. Sanki bir ə, o korporativ idarəçilik orada yerinə düşür. Konqressin özünün 1/3 səlahiyyətləri var. 1/3-sə prezidentin Hı -hı. ona görə tam təsir elə bilmədi. Deməyim ondan ibarətdir ki, Amerika və Türkiyə münasibətlərində kifayət qədər insonal əlaqələr zərbə almışdı. Məsələn, başqa bir önəmli tərəfi ondan ibarət idi ki, Türkiyə son illər ərzində öz NATO müttəfiqlərinə qarşı haqlı olaraq çıxaraq ciddi şəkildə öz mövqelərini ortaya qoymaq, onu həyata keçirmək üçün sərt addımlar atmaqdadır. Xüsusilə də son illər bu Aralıq dənizi hövzəsində onun Qaziya təxlaklarının axtarışı, Yunanıstanla münasibətlərinin gərginləşməsi, ondan öncə deməli Hollandiya ilə ondan yəni biraz sonra Fransa ilə münasibətlərindəki gərgin durumdu. O izdən bu qərarlar vasitəsilə belə demək mümkündürsə Türkiyəni vaxtilə o hərbi çevrilişlər ənənəsi ilə idarə elayıb. Daim o əllərində tutduqları o əsas necə dedilər, Qardular, qüvvələr, hə. qüvvələrlə siz onu intiqarmaq, yaxdakı başqa hə. tələ və sair adlandırmaq mümkündür ona qaytarmaq istəyir. Amma Erdoğanın gücü ondan ibarət oldu ki, bu illər ərzində dövlətin siyasi idarəçilik şəklini köklü bir şəkildə dəyişdi. Artıq yəni baş nazirlik sistemi mövcud deyil. Hı -hı. Burada kolleqe idarəçilik nə qədər bərqərar olsa da, dövlətin bir o, o cömhüriyyət sistemi var. Hı -hı. Birinci şəxsin iradəsi var. Bundan irəli gələrək qanunlar, qərarlar vermə imkanları var. Və bu beynəxaq məkanında da Türkiyənin gücünü qat-qat artırıb Yəni hərbi mərkəzlilik idarəçilikdən siyasi mərkəzlilik idarəçiliyə keçib və belə olan yerdə xarici qüvvələr Türkiyə çərçivəsində çox ə, ciddi müdaxilə edə bilmirlər. Bu paraleldə bu qərarın təbii ki müəyyən təsirləri, mənfi təsirləri olacaqdır. Hı. Amma gördüyümüz kimi bu gün Türkiyə rəhbərliyi ə, həm görünür ki Baydenin artıq 2020-ci ilin 21-ci ilin yanvarın 20-sindən sonra and içməklə ösalahatlarına başlamasını gözləyərək. Ya daha başqa bir neçə məqamları indi söhbətimizdə biz hmm. şərh edərik. Ona rəğmən son dərəcə kəskin saymıram, yəni reaksiyaları. Düşünürəm ki, yetərincə bir ə, ortada sanki danışıqlara yer var. Qarşıdakı dövrdə axı bilirsiniz, şərt qoyulubdu ki, hansı halda biz bu, demə, sanksiyaları ortadan qaldırarıq. Hmm. Yəni bundan sonra artıq sizin dediyiniz kimi Rusiya Türkiyə münasibətləri və S400-ü ayrıca şərh eləyərik. Məs Amerika rəsm Washington deyir ki, mütləq və mütləq təcili olaraq Türkiyə Amerika ilə bir yerdə S400 problemini həll etməlidir birlikdə həll etməli dedikdə burada çox maraqlı məqamlar çıxır ortalığa. Bəlli məsələdir ki, bu belə olan halda mütləq Türkiyəyə S-400-ün müqabilində Türkiyə nələr, Amerika nələrini təklif etməli idi. Hətta F-35-lərdən tutmuş, takip Patriot sistemlərinə qədər. Və digər tərəfdən, əgər bu addımla Birləşmiş Ştatlar konkret olaraq Rusiya qarşı mübarizə aparırsa, niyə görə zərbə altında Türkiyə qalmalı idi? Maraqlı sualdır. Elgarba əvvəlcə DSKPRO sistemlərini zamanında ə, vermədilər və ona görə də hə. Türkiyə özünün ə, regional və beynəlxalq maraqlarını, qlobal təhlükəsizliyini digər ünvanlarda axtarmalı oldu. Hı -hı. İkincisi, Avrasiya məkanında heç şübhəsiz ki, Türkiyə və Rusiya regional güclərdir. Və bunların siyasəti, bir-birinə əlaqələri yaxınlaşanda həmişə mütləq üçüncü dairələrin hərəkətə keçməsi çox təbii idi. Başqa tərəfdən zamanda bilirsiniz bunu Almaniya-Rusiya münasibətləri üçün deyirdilər ki, Almaniya və Rusiya nə qədər yaxınlaşsa, mm -hmm. həmin dövlətlər çarpışacaqlar ki, onların arasında müharibə törənsin. İndi bunu soyuq müharibədən sonra, yəni baxın, II Dünya müharibəsindən sonra Türkiyənin NATO üçün, Amerika Birləşmiş Ştatları üçün oynadığı rol, hətta mm -hmm. Kuba və ha. Türkiyə mövzusunda bir e, belə də mümkünsə satelit, mm -hmm. yəni sanki e, balanslayıcı hərbi təhlükəsizlik sistemini qlobalo növə silahları fonunda qoruyub saxlayan mərkəzlər kimi baxırdılar. İkinci daha doğrusu soyuq müharibədən sonra bir çoxları qeyd edirdilər ki, Türkiyənin rolu əvvəlki rolu azalacaqdır. Amma Türkiyə özünün son dərəcə yəni xüsusilə də son 15-17 il ərzində Sayın Erdoğanın liderliyi altında gerçəkdən də o iqtisadi cəhətdən böyük bir yol qət elədi, xarici iqtisadi asılıqlarını azaldı. Hərbi sənaye baxımından gəlişdi və qeyd olunan o tətbiq olunan qadağalar sistemi həm də Türkiyənin hərbi gücünü öz üzündən aslı olan artıq tankları, topları, hə. ə, ə, raket sistemlərini, təyyarələri hə. istehsal edən ardınca da ə, Qarabağ savaşında dünya hərbi sənayesinə trilyonlarla dollar, hətta deyildi ki, 17 trilyonunda olan artıq ziyan vuran bayraqlar və digər Kamikaze sistemlərini ə, sistem. meydana gətirən dünya hərbi sistemi üçün yeni bir eranı, yəni 5-ci nəsil texnologiyalar baxımından mən bunu Hı. deyirəm, meydana gətirən bir dövlətdir. Kim bunu istəməz ki, öz təsir dairəsinə qaytarsın? Avropa və Asiya üzrə ə, deməli Amerika Birləşmiş Ştatlarının Ə, rəsmi nümayəndəsi Palmerin ha. açıqlamasını mən özümdən götürmüşəm. Hı -hı. Qeyd eləyir ki, biz bununla Türkiyəyə fayda vermək istəyirik. Marağımız odur ki, o ənənəvi öz müttəfiqlərlə tərəfdaşlığa qayıtsın. Biz onu Rusiyadan qoparmalıyıq, ayırmalıyıq. Siz fikir verirsiniz, diplomatiya bu qədər açıq müstəviyyəyə keçibdi. <laughs> Və S400-lər həqiqətən bu Türkiyənin gücünü artırır, baxın. Ha. Bu yetərincə bir tərəfdən NATO sistemləri ilə bunu tam inteqrasiya etdirmək mümkün deyil, yox. İkinci tərəfdən həqiqətən də bu sox strateji silahlardır. Yəni qitələarası kütləvi görən silahları sırasında özünün həm də hava hücumundan müdafiə sistemləri arasında sistem. çox böyük yəni qərarıdır ki, bu Putin-Vərdouğa münasibətlərinin o yüksək xarakterdə olmağından irəli gəldi. Digər tərəfdən Rusiyanın hesablamaları var. Onlar düşünürdülər ki, bu NATO üzvü olan Türkiyə onlara daha çox yaxın olsun. İllahda Rusiya-Qərb münasibətləri, Rusiya-Amerika münasibətləri kifayət qədər, yəni 2013-2014-cü ildən üsə aşağı doğru getməkdədir. Hətta bunu II Dünya müharibəsindəki o soyuq, daha doğrusu soyuq müharibə dövründəki Yardım. o vəziyyətlə əlaqələndirirlər, onunla e, e, eyniləşdirirlər. Həqiqətən də orada xeyr, e, yəni o sanksiyaların böyük bir hissəsini Rusiya üzərində daşımaqdadır. Sanksiyalar müxtəlif dövlətləri sanki talicə birləşdirir mütəfiqə çevirir, yaxınlaşdırır. Rusiya-Türkiyə iqtisadi ticarət dövrliyəsi mən ötən dəfə Haber Türkdə çox maraqlı Türkiyənin çox qabaqcıl fikir adamları, analitikləri, universitet təmsilçiləri. Mən hər zaman arzu edirəm Azərbaycan efir məkanında bu cür universitetlərimizin politoloji siyasi mərkəzlərin daha çox toplaşdığı, fikirlərini bölüşdüyü bir meydan olsun. Orda Ə, maraqlı bir ə, rəyə rast gəldim. Deyilir ki, iqtisadi cəhətdən onsuz da Atlantik ittifaqından sanki Türkiyə imayın qədər qopub. Mm -hmm. Amma hərbi-siyasi baxımdan qalibdir. Sayin Erdoğan Avropa Birliyini köhnəlmiş və 77-ci ildən bu yana bizi üzüllük qabısında saxlayan və bizə də gərək olmayan tərəf saymışdı. Bir yandan da Səudiyyə Ərəbistanla Cəmal qaşıqışı mövzusunda 2018-ci ildən münasibətlər kifayət qədər pisləşmişdi. Ona görə də mən elə düşünürəm ki, Tüm bu fonda onlar Türkiyənin regional və beynəlxalq vəziyyətini analiz eləyərək düşünmüşdülər ki, bu cür iqtisadi, hərbi, təhlükəsizlik və siyasi müttəfiqlik yəni baxımından vurula biləcək zərbələr Türkiyənin həssas daxili iqtisadi durumu halında hakimiyyətin əleyhinə müəyyən bir təziq imkanları yaradacaq. Onlar bu və ya digər formada Rusiyadan yəni yaxın münasibətlərindən qopacaqlar. Təkrarlam Fransa ilə, Yunanıstanla və digər dövlətlərlə bunların dediyi şərtlər altında münasibətlərə qayıdacaqlar. Bu Türkiyənin sanki bu Liviyadan Suriyadan Qara Bağa qədər böyük bir planda həyata keçirdiyi mühüm strategiyə e, necə deyirlər? Qısqanmaq, açıq ha. şəkildə onu qəbul etməməkdi. Hal bu ki, yaxın şərtlə Türkiyə olmazsa, Amerikanın maraqları heç bir zaman irəliləməz. Bu qeyri-mümkündür. Amma Amerika ikili addımlar ataraq Yəni Kürd yaraqları üzərindən hmm. əvvəlcə digər terror birləşmələrini dəstəkləmə üzərindən Suriyada və o cümlədən Livyada tamamilə ayrı koalisyalar, ayrı siyasət yuritmiş oldu. Türkiyə isə çox uğurlu bir şəkildə regional prosesi görərək, bu bölgədəki tarixi çağırışları düzgün qiymətləndirərək vacib addımlar atdı. Ona görə də mən hesab elirəm ki, əlbəttə Biden dövrü çox maraqlı olacaqdı. Çünki Əm, şəxslər arası, şəxsətlər arası məsələdir. Bu və ya digər formada mm -hmm. dövlətlərin münasibətlərinə təsir eləyir. Siz bilirsiniz ki, Bayden 2016-dan sonra Ər. biz ıı, Türkiyədə müxalifətlə işləməli, az qala bir dövlət çevrilməsinə mm -hmm. cəhdi özündə ifadə edən mövqeləri sərgiləmişdi. Yardımçı, Sayın Erdoğan-ın unvanına şəxsi planda müəyyən tənq tənqidlər səsləndirmişdir. Belə olan təqdirdə biz amma açıq deməliyik ki, Türkiyə o, Türkiyə deyil. Mm -hmm on regional və beynəxalq güclərlə yalnız hesablamaq mümkündür. Və Türkiyədə bunu uğurlu bir şəkildə deyir ki, mən yenə ərazilər fəth etmək, əraziləri ha. ələ götürmək və işğalçılıq siyasətini, hətta onun onların damğalamaq, üstünə ləkə kimi vurmaq ki, terror birləşmələrini siz himayə edirsiniz və s. bunu istəmirik. Hmm. Biz öz maraqlarımızı ortaya qoyuruq. Avropa Birliyi qarşı bu yaxın günlərdə onlar da sanksiyaları birgə müzakirə edirdilər, ha. amma Palmer deyir ki, Beybus sanksiyaları eşə salarkən Avropadakı müttəfiqlərimizlə bunu koordinasiya eləməmiş. Yəni tək başına hələ ki gündəmə gətirmişik. Hı -hı. Biden dövründə bu vəziyyət götür-qoy olunacaqdı. Ancaq Türkiyə və Amerika münasibətləri elə bir, yəni regional və qlobal ölçüyə malikdir ki, bütün parametrlə özünü təhlilini verməyə onlar. Onun üzərindən xətcəmə mümkün deyil. Türkiyənin Türkiyəni kənara qoymaq, onun əvəzində İranla, Rusiyayla və ya başqa bir dövlətlə siyasət aparıb Türkiyəni ikinci dərəcəli rola necə deyirlər, çəkmək mümkün deyil. Bu mümkün deyil. O izdən İranın da gördüyünüz kimi dərhal reaksiyası var. Və o maraqlı idi mənə. Çox maraqlı reaksiyadır həqiqətən də. Cəmi 2 gün öncə Bakıda böyük hərbi paradta Azərbaycan və Türkiyə qardaşlığının və əslində regionda sülh və təhlükəsizlik istəyən bütün tərəflərin birliyinin bir törenində səslənmiş bir şeylə münasibətdə olan reaksiya, amma ardınca əslində düzgün sayılır ki, İran tərəfi məsələyə rasionall münasibət göstərir. Rusiya tərəfindən də Lavrov dərhal bəyan eləyibdi ki, hə. bu beynəlxalq hüquqa açıq-aşkar zərbədir. İlgar bey, yəni gördüyünüz kimi bu dünya üçün, xüsusilə də Azərbaycanın insanları Baxın, dərhal dünən Azərbaycanın ə, rəsmi mövqeyi hörmətli cənab prezidentin Hı -hı. Ə, yəni adından bəyan olundu ki, Türkiyəyə qarşı bu sanksiyalar Azərbaycan tərəfindən qəbul olunmur. Ha. Bu həm də bizə qarşıdır. Biz Türkiyənin qlobal gücünü daımartmağında maraqlıyıq və əslində bu artıb. Hı -hı. Və bir çox dövlətlər ərazi bütövlüyü problemi yaşayan ölkələr Türkiyənin ə, necə deyirlər, o, roluna o missiyasına daha çox addım atırlar gördüyünüz kimi bu da müxtəlif dairələri narahat eləyir yəni ərazi bütövlüyü problemi yaşayan bir çox ölkələr Türkiyənin üfüqundə Türkiyənin igidası altında Türkiyə platformasında müxtəlif formatlar birliklər yaradıllar deyə Hə, Türkiyə başqa alternativ birliklər təsis eləmək gücündədir. Özü artıq beynəlxalq siyasəti diktə eləmək imkanındadır. Hı -hı. Azərbaycan və Türkiyə birlikdə bunu həyata keçirə bilər. Türk dövlət birlikləri və sair. Belə olan təqdirdə düşünürəm ki, bu sanksiyalar müəyyən qədər gündəmdə olsa da, amma onun təsirini də əngəlləmək mümkün olacaqdır. Və ə, çox qısa bir cavab istəyirəm. Sizə elə gəlmirmi ki, Birləşmiş Ştatlar Türkiyəyə qarşı belə sanksiyalar yeritməklə Türkiyəni daha da gücləndirir. Çünki Türkiyə öz daxili gücə hesabına bu sanksiyaları keçirə bilər. Qısa. Bu sübut olunubdur. Hı. Həqiqətən də, yəni bununla əlaqədar istər kənd təsərrüfatı sektorundan, hərbi sənaye, əlbəttə ki, qlobal o məkana, qitələrarası silahlara Türk edəcəyi təqdirdə onu kimlərdən almalıdı Avropa məkanı. Hı -hı. Nadircə o bayraqlar hadisəsində gördüz ki, Kanada şirkəti o hansı yasaq rejiminin altında salındı, o cümlədən Avstriya. Ancaq şübhəsi sanksiyalar eləcə də daxili resursu ona daha çox istinad etmək, ona apellyasiya eləyərək daha çox onları gücləndirməyi tələb elir. O izdən əminəm ki, Türkiyənin iradəsini bu sanksiyalar qətiyyən yenə bilməz, əksinə onu gücləndirəcək. Mən minnətdaram sizə. Çox Siz sağ olun, uğurlar. Sağ olun. 15 zəlidə görüşlə məs Türkiyəyə qarşı Amerikanın tətbiq etdiyi sanksiyalar barədə danışdıq. Hələ bundan sonra nələrin kiyosiyasi nöqteyi-nəzərdə baş verəcəklərini bilmək istəyirsinizsə, ətrafında hər birimiz özümüz düşünərik. Amma bəlli məsələdir ki, Türkiyənin gücü göz qabağındadır. Sağlamat qalın. Əsas odur.